At bunu. Aşağı. Aşağı elə. Nə olub? Nədir problem? Kim saxtalaşdırdı? Niyə saxtalaşdırdı? Sizin şəkliniz varsa baxdı. Başqa. Bildim, nədir rəqəm nə göstərir? Hə. Nədir? Bunlar cavab verəcək. Facebookda fahişə adı ilə paylaşılacaq hər şey. Nə qədər siz saydınız, ki necə səs olmuş? Aha. Neçə sal məntəqən səndirdi o, deyin? 35 sayılı adı, ad familiyası, Facebookda paylaşılacaq, Facebookda paylaşılacaq əxlaqsız adam kimi. 35 sayılı məntəqə Məmmədova Gülzarə. Məmmədova Gülzarə, sən tanınacaqsan Facebookda. Mən Fərəc Quliyevin, belə deyək də, o rüşvət təklif elədiyi videosundan sonra düşünürəm ki, məcburən hökumətin planını dəyişdim. Fərəz Quliyev onların namizədi idi, lakin o olaydan sonra onlar öz deməli planlarını dəyişib. Və bundan sonra istifadə edən başqa bir namizəd bu seçkilərdə saxta nəticələrlə qalib olub. Mən düşünürəm ki, etibar əliyyə... Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.